Salam xanımlar, xoş gördük, axşamınız xeyir olsun. Hər birinizi salamlayıram. Bugün sizlərlə təlimdə mən olacağam. İlk öncə özümü təqdim edeyim sizə. Ziyadova Xurşid, 35 yaşım var, ailəliyəm, 2 övladım var. Gəncə şəhərində yaşayıram. Hal-hazırda 7-8 aydır ki, Homelife şirkəti ilə əməkdaşlıq edirəm və lülə rütbəsindəyəm. İnşallah bu ayki hədəfim varsa, inşallah hər birinizə qismət, yüksək rütbələr. Təbii ki, ilin sonuna qədər hədəflərim daha yüksəkdir. İnşallah ki, hədəflərimizin hər birini tək-tək məqsədlərimizi qoyaraq, yəni çatacağıq, yerlənəcəyik. Bu günləri sizlərlə təlimli xanımlar mən olacağam və təlimimizin mövzusu biznesimizin üç qaydası və ən çox istiqrarlı rekrutinq metodlarından danışacağım. Bu günləri inşallah ki, hər birinizə faydalı olar, yararlı olar. Deməli, dediğim kimi kızlar, ilk öncə siz insanlara məlumat verdiyiniz zaman, insanları bu biznesə dəvət etdiyiniz zaman, yeni gələn insanların ağlında ilk öncə belə bir fikir formalaşır ki, əgər onlayn biznesdə bu qədər qazanc varsa, onlayn biznes həqiqətən qazandırırsa da, onda niyə bizim ətrafımızdakı insanların hər biri onlayn biznesdə deyil? Niyə hər kəs onlayn biznesdə işləyib qazanmır? İyi baxın, yeni qoşulanı Yeni qoşulanda mənim də fikirlərimdə belə bir şeylər formalaşırdı. Təbii ki, sizlərdən çoxunuzun da belə fikirləri yəqin ki, olub ki, bax, əgər onlayn biznes həqiqətən belə qazandırırsa da, onda niyə insanlar 11 il məktəb oxuyurlar, 4 il universitet oxuyurlar, magistratura oxuyurlar, müəyyən xarici ölkələrə gedib təcrübələr keçirlər. Elə onlayn biznesdə qazanmaq belə asandırsa, həqiqətən belə qazandıran bir sistemdirsə, qazandıran bir biznesdirsə, elə qoy hamı burada olsun. Bura qoşulduğumuz zaman hər birimizin ağlında ilk bu fikirlər formalaşır. Biz insanlara, xanımlara bu biznesə dəvət etdiyimiz zaman onlara deyirik ki, gəlin, evdən çalışaraq sizə idarə edəcəyiniz bir biznes təklif edirik. Təhsil önəmli deyil, təcrübə önəmli deyil. Bunların hər birini xanımlara deyirik. Ancaq xanımlara demirik ki, siz gəlib burada oturaraq, sadəcə əlinizin üstə qoyaraq, sadəcə ayda 35 manatlıq bir dövriyyə eləyərək, siz burada nələrsə də qazana biləcəksiniz. Təbii ki, bu heç ağla batan da deyil. Yəni bunu sizə kim deyirsə də, yəni yanlış məlumatlar da ola bilər. Belə məlumatlar həqiqətən də son günlərdə çox qarşımıza çıxır. TikTokda falan belə məlumatlar paylaşırlar ki, mənim komandama gəl, sadəcə ayda 35 manatlıq vur, insan gətirməyə ehtiyac yoxdur, insan gətirmə, dəvət eləmə, heç nə öyrənməyə ehtiyac yoxdur, sadəcə ayda 35 manatını vur və sən gəlir qazanacaqsan. Bu yəni həqiqətən də yalan yanlış məlumatlardır. Qızlar, onlayn biznes düzdür, rahat bir biznesdir, iş qrafikimiz sərbəstdir, rahat şəkildə işləyə bilirik, evimizdən ayrılmadan, övladlarımızdan ayrılmadan iş bir rejimidirsə də, ancaq bu biznesin özündə çətinlikləri var, müəyyən öhdəlikləri var ki, hansı ki, həmin öhdəlikləri yerinə yetirərək siz bu biznesdə qazana bilərsiniz. Və siz bu biznesə qoşulduğunuz zaman, sizə müsahibə keçildiyi zaman, məlumat verildiyi zaman, təbii ki, sizə biznesin üç qaydası haqqında məlumat verilir. Və bax, məhz mən bu günləri həmin biznesin üç qaydasını ətraflı şəkildə sizə izah eləməyə çalışacağım. Deməli, xanım Lidiyəm, zəhmət olmasa birinci slaytımızı paylaşardınız. Qızlar, baxın, bura gələn insanların ilk hər birimizə verdiyi sual, mən burada nə etməliyəm? Və bu sualı biz necə cavablandırırıq? Təbii ki, hər kəsə məlumat veririk ki, bu biznesin üç qaydası var. Sən nə zaman ki, həmin üç qaydanı bir qayda olaraq yerinə yetirəcəksənsə, o zaman da qazanmağa başlayacaqsan. Gəlin görək, bu birinci qaydamız nədir? Birinci qaydamız, qızlar, öyrənməkdir. Necə öyrənirik? Hardan öyrənə bilərik? Baxın, siz əgər bir insan gətirirsinizsə, bir insanı dəvət edirsinizsə, bu o deməkdir ki, artıq siz lidersiniz. Və siz öz insanlarınızı öyrətməlisiniz. Biz bura gələn, çəfə gələn ilk insan, ilkin məlumatları kimdən alır? Öz liderindən alır. Öz sponsorundan alır.
Öz liderlerinizden xanımlar, möhkəm yapışaraq hər bir şeyi öyrənə bilərsiniz. Əgər ola bilər ki, həmin lider təzə ola bilər, sizinlə eyni vaxta gələ bilər, özü də məlumatsız ola bilər, o zaman sizin üst liderleriniz var. Həmin liderlerden də, yəni məlumat alaraq, müəyyən təcrübələr toplaya bilərsiniz. İnandırım ki, sizə, siz qrupunuzda, çatınızda hər hansı bir, heç sizinlə əlaqəsi olmayan belə, qardaş qolda olsa belə, bir liderə yazsanız ki, məsəl üçün mənə iş barəsində məlumat vermək falan kəsin komandasından həmin lider sizə canla başla cavab verəcək. Ən çox da üst liderləriniz sizə başı canla başla cavab verəcəkdir. Çünki niyə? Sizin qazanmağınız onların mənafeyindədir. Sizin qazanmağınız onları maraqlandırır. Çünki bizim sistemimiz elə bir sistemdir ki, qazandır qazan sistemdir. Siz altdakı insanlar biz kazandırmasaq, yani bu biznesi heç də əldə edə bilmərik. Ona görə də mütləq şəkildə hər bir sponsor, hər bir lider özündən axtakı, təbii ki soruşan, istəyən, öyrənən liderləri öyrədir. Amma bir şərtlə ki, qızlar, siz qruplara qoşularaq, məsəl üçün, əgər bu biznesə yeni gəlmişsinizsə də çalışan qruplarda mütləq şəkildə aktiv olun. Baxın, məsəl üçün, mənim komandamda 500-600 nəfər insan var, onların hər birinə tək-tək danışa bilmirəm. Düzdürmü? Yadımdan çıxanlar da olur, vaxtım çatmayanlar da olur. Amma kimlər ki aktivdir, kimlər ki daimi məndən mütəmadi kontaktdadır, yazır, soruşur, onu soruşur, bunu soruşur və o insanları cavabsız bıraxmıram. Heç bir zaman cavabsız bıraxmıram. Çalışıram ki, bütün suallarını cavablandırım. Təbii ki, bu bütün liderlərdə də belədir. Kim aktivdirsə, kim gözə o deyir, gözə çarpırsa, qrupda səsi çıxırsa da, ən çox liderlərdə həmin insanlara dəstək verir, həmin insanlar barəsində, necə deyirəm, köklənir o insana. Ki, mən burada bir lider yetişdirməliyəm, öyrətməliyəm və başlayır həmin insan üstündən, yəni işlər aparıb öyrətməyə. Sonra harada öyrənə bilərsiniz? Bizim aktiv WhatsApp qruplarımız var, Telegram qruplarımız var, hansı ki orada hər gün təlimlər olur, mini təlimlər olur, müəyyən slaytlar atılır, müəyyən öyrədici məlumatlar atılır, canlı təlimlərimiz olur. Bax, bunlar hamısı pulsuz şəkildə həyata keçirir. Yəni, insanlar təlimlərə müəyyən miqdar, külli miqdarda pullar, necə deyirlər, xərcləyərək nəyisə də öyrənirlər. Ancaq bu biznesdə biz insanlarımıza pulsuz şəkildə təlim keçirək hər bir şeyi öyrətməyə çalışırıq. Yəni, öyrədik. Artıq öyrənib öyrənməmək sizin özünüzdədir. Öyrənmək istəyən insanlardan biri də siz ola bilərsiniz və ətraflı şəkildə hər şeyi öyrənə bilərsiniz. Dediyim kimi, Telegramda öyrənə bilərsiniz, WhatsAppda təlimlərimiz keçirir, orada öyrənə bilərsiniz və internet təsiri də yəqin ki, hər kəsin evində internet var və ya, inandırım ki, sizi bir dənə Home Life Azərbaycan yazsanız, yəni internetdə, yəni Home Life Azərbaycan barəsində demək olar ki, bütün məlumatlar çıxacaq. Yəni, öyrənmək istəyən insan hər yerdən öyrənə bilər, hər yerdən məlumat əldə edə bilər. Bu biznesimizin birinci qaydası. Birinci və ən əsas qaydası. Siz də öyrənməlisiniz ki, gələcəkdə sizin özünüzün böyük bir komandanız olduğu zaman siz onları da öyrətməyi bacara bilərsiniz. Siz liderləri yetişdirməlisiniz ki, gələcəkdə böyük bir komanda ilə, böyük bir ordu ilə başa çıxmaq üçün özünüzün kopyalarınızı yaratmalısınız. Özünüzə oxşar insanları yaratmalısınız. Bunun üçün də mütləq şəkildə öyrətməlisiniz və o insanlar da sizdən öyrənməlidirlər. Bu biznesimizin dediyimiz kimi birinci qaydası. Biznesimizin ikinci qaydası nədir? Biznesimizin ikinci qaydası vərdişlərimizi dəyişməkdir. Baxın, ilk öncə bütün insanlar bu biznesə qoşulduğu zaman özünə sual verməlidir. Mən nəyə görə Home Life-dan alış-veriş eləməliyəm? Mən nəyə görə Home Life məhsullarından istifadə eləməliyəm? Niyə istifadə eləməliyik, qızlar? Çünki Home Life dermokosmetikadır. Tam təbii məhsullardır, bitkisəl məhsullardır, heç tərkibində heç bir kimyasal məhsullar yoxdur, heyvanlar üzərində sınaqdan keçirilmir, halallıq sertifikatı var, məhsulların keyfiyyətinə söz yoxdur, yəni şübhə yoxdur, könül rahatlığından hər kəsə təklif edə bilərsiniz və məhsullarımızın çeşitləri də çoxdur. 3 kateqoriyada məhsullarımız var, hansı ki, üzə, saça, bədənə qulluq vasitələrimiz var, qida əlavələrimiz var, çaylarımız, kofilərimiz və kosmetik vasitələrimizin hər şeyi var, təmizlik vasitələrimiz var. Baxın, görün, yəni marketdən alış-veriş etdiyiniz hər bir şey onlar şirkətində mövcuddur. Siz bu özünüzə bu sualı verdiniz və fikirləşdiniz ki, mən burada niyə alış-veriş etməliyəm? Çünki dediyim kimi, burada həm bütün məhsullar var, həm keyfiyyətli məhsullardır, həm də fikirləşin ki, siz buradan alış-veriş etdiyiniz təqdirdə dövrə yaratmış olursunuz, komanda qurmuş olursunuz və yaratdığınız dövriyə görə şirkət sizə buradan pul verəcəkdir. Baxın, bu biznesin məğzi, qızlar, o dövriyədir.
mal dövriyyədən keçir bu biznesin məğzi. Əgər biz şirkət üçün dövriyyə yaratmasaq, mal dövriyyə etməsək, təşkil etməsək, biz buradan heç nə qazana bilmərik. Dediyim ki, bizə gələn gəlir, nədən keçir? Mal dövriyyədən keçir. Ona görə də bura gələn insanların çoxsunun, yəqin ki, bu sualla hər biriniz qarşılaşmışsınız, çoxsu belə bir sual verirlər. Mən burada mütləq şəkildə dövriyyə etməliyəmmi? O zaman mən həmin xanıma sual verirəm. Burada heç nə məcburi deyil. Yəni siz istəsəniz dövriyyə edə bilərsiniz, etməyə də bilərsiniz. Amma başlayıram ona izahatlar verməyə, məlumatlar verməyə. Və xanıma sual verirəm. Deyirəm ki, sən Home Life-a qoşulmamışdan əvvəl, yəni fikirlər ki, qoşulmuyorsan Home Life-a, qoşulmamışdan əvvəl, saçını yurdun mu? Deyir, bəli. Dişini yurdun mu? Deyir, bəli. Deyirəm, kofe içirsən mi? Deyir, bəli. Çay içirsən mi? Bəli. Ətir istifadə edirsən mi? Kosmetika istifadə edirsən mi? Bəli. Deyirəm ki, gedib bunu hər hansı mağazanın, mağaza səni çağırır, deyir, gəl bunu al. Yoxsa sənin buna ehtiyacın olduğu üçün gedib alsın. Deyir, mən buna ehtiyacım olduğu üçün gedib onu mağazadan alıram. Deyirəm ki, indi xanıma deyirəm ki, sən özün fikirləş. Bax, sən gedib başqa mağazadan alırsan, kimisə də qazandırırsan. İndi fikirləş ki, sənin özünün kiçik bir mağazan var və bu mağazada en sayda çeşiddə məhsullar var. Çox keyfiyyətli məhsullardır. Həm də sən öz mağazandan bu məhsulları alaraq 30% endirmədə etmiş olursan. Plus, baxın qızlar. Artıq siplərimiz bilirsiniz, pidilərimizə bərabərdir və məhsullarımızın deyərdim ki, sipləri çox artıbdır, çox qəşəkdir. 37-38 manat, maksimum 40 manatlıq bir dövriyyə etdiyiniz zaman yeni gələn insandan söhbət gedir. Həm qoşulduğunuz aya görə aktivlik hədiyyəsi qazanmış olursunuz və sipi hədiyyəsi də qazanmış olursunuz. Baxın, görün, indi onlardan alışveriş etməklə vərdişinizi də siz nə əldə etmiş olursunuz? Siz burada həm hədiyyə qazanmış olursunuz, həm 30% indirim qazanmış olursunuz, həm keyfiyyətli məhsuldan istifadə etmiş olursunuz, həm də ki, öz gələcəyinizə yatırım etmiş olursunuz. Baxın, öz gələcəyinizə yatırım etmək nə deməkdir? Siz özünüzü genişləndirərək, özünüz əgər öz şuur altınıza, öz düşüncələrinizə təsir göstərirsiniz ki, mən burada irəli gedəcəm, mən burada qazanacağım, o zaman bunu insanlarınıza da ötürə biləcəksiniz. Həqiqətən bu belədir. Özünüz gördüyünüz işə, özünüz əgər inanırsınızsa da, o zaman bunu qarşınızdakı insana da mütləq şəkildə yəni ötürəcəksiniz. Ona görə də qızlar, mal dövriyyə etmək, dövriyyə yaratmaq, vərdişini dəyişmək bu biznesdə çox vacibdir. Və insanlarımıza bu qaydanı çox gözəl şəkildə mənimsətməliyik. Ki, yəni sən özün ehtiyacın olduğu üçün bu məhsulları alırsan. Yoxsa sənə sponsor deyir deyən bu məhsulları almalı deyilsən. Yəni biz ay sonu niyə kimlərəsə zəng eləməliyik ki, sən bu ay dövriyyə etməlisən, normal dövriyyəni təşkil etməlisən. Bunu yəni hər birinizə müsahibə keçdiyiniz zaman, yəni məlumat verdiyiniz zaman hər birinizə bu üç qayda barəsində məlumat verilir. Şərtlər izah olunur ki, hansı şərtləri yerinə yetirməlisiniz və hər birinizdə bununla razılaşıb bu biznesə qoşulursunuz. Düzdür mü? Gəldikdən sonra niyə sizə sponsor deməlidir ki, sən bu ay dövriyyə etməlisən? Bunu özünüz, öz şuur altınıza, öz fikrinizə, öz düşüncələrinizə yansıtmalısınız ki, mən əgər bu şirkətə qoşulmuşamsa da, o zaman artıq mən öz məhsullarımı, öz tələbat məhsullarımı Bravo-dan, Almarket-dən sonra Bazar Store-dan deyil də Home Life şirkətindən mütləq əldə edəcəm. Həqiqətən də məhsulların keyfiyyətinə də söz yoxdur. Yəni, rahat şəkildə hər kəsə tövsiyə edə bilərsiniz, hər kəsə yəni, bu məhsullar barəsində danışa bilərsiniz rahatçılıqla. Mən inandırım ki, sizi alan hər kəs razı qalır və yenidən almaq istəyir. Bu isə bizim biznesimizin deyərdim ki, ikinci qaydasıdır. Biznesimizin üçüncü qaydası isə dəvət etməkdir, rekrut etməkdir. Rekrutingin özünün də iki növü var, xanımlar. İsti rekruting və soyuq rekruting. Mən bu günlər sizə soyuq rekruting barəsində heç bir məlumatı verməyəcəm. Sadəcə nə olduğunu sizə izah edəcəm. Sonra isə keçəcəm digər mövzuya. Deməli, soyuq rekruting nədir, xanımlar? Sizin Instagramda, Facebookda, TikTokda ola bilər. Lalafoda, Tapazda, YouTube-da səhifələriniz ola bilər. Baxın, həmin səhifədən sizə, məsələn, brand səhifə olduğu üçün bəyənib yazanlar ola bilər. Və yaxud da siz kimlərəsə də iş yollarını göndərə bilərsiniz, geri dönüş edə bilən olar. Sizə səhifənizi bəyəndiyi üçün insanlar sizə yaza bilər. Hər hansı bir reklamımı görərək orada, məsəl üçün, sizə yazan ola bilər. Əgər siz həmin, dediyim kimi, sosial şəbəkələrlə insan dəvət etmişsinizsə də, bu zaman o sizin soyuq kontaktınızdan, yəni tanımadığınız insanlardan gələn sizin dəvətləriniz hesab olunur.
Mən bu günləri sizə soyuq dəvətlər barəsində məlumat verməyəcəm. Sadəcə olaraq qısa şəkildə izah elədim ki, yəni bu nədir? İndi qızlar, gəlin ki, çək mən dəvətlər barəsində sizə məlumat verməmişdən əvvəl, istə rekrutinqə keçməmişdən əvvəl, rekrutinqə getdiyiniz zaman, yəni rekrut etmək istədiyiniz zaman müəyyən bir nüanslar var ki, siz onları mütləq şəkildə bilməlisiniz. Xanım liderim, növbəti zəhmət olmasa slaydımızı paylaşardınız. Bizneste olan bəzi nüanslar sizin diqqətinizə çatdıracağım. Baxın qızlar, burada belə bir birinci bir məlumat var ki, hansı ki, şəbəkə biznesi nədir? Qızlar, həqiqətən də siz şəbəkə biznesi haqqında əgər rekrutinqə gedirsinizsə, mütləq məlumatlı olmalısınız. Niyə məlumatlı olmalısınız? Çünki bilirsiniz ki, bizim şirkətimiz network marketing sahəsində çalışır. Yəni şəbəkə biznesi. Tövsiyə üzərindən biz satış edirik. Ona görə siz mütləq şəkildə şəbəkənin nə olduğunu bilməlisiniz. Çünki ola bilər ki, siz rekrutinqə getdiyiniz zaman qarşınızdakı insan şəbəkəçi ola bilər və yaxud da ki, qarşınızdakı insan sizə neqativ ötürə bilər. Deyə bilər ki, ola bilər ki, belə bir qarşılaşa bilərsiniz belə bir sözdə ki, burada aşağıdakılar pul qoyur, yuxarıdakılar qazanır. Azmı rastlaşmışıq belə deyimlərlə? Əgər siz şəbəkəni mükəmməl şəkildə bilirsinizsə də, mənimsəyirsinizsə də, özünüz araşdırma edirsinizsə də, o zaman həmin insanın neqativinə kəskin şəkildə, yəni həm də gözəl şəkildə cavab verəcəksiniz. Baxın, deyəcəksiniz ki, şəbəkə ilə piramidanı yəni səhv salmırsınız. Şəbəkə biznesində gündəlik tələbat məhsulları, hansı ki sizin o məhsullara tələbatınız var, ehtiyacınız var və burada sizi heç kim məcbur eləmir ki, nəsə alasınız, nəsə qoyasınız, 500 manatlıq, 1000 manatlıq nəsə alış-veriş edəsiniz. Sadəcə olaraq sizə deyilir ki, burada özünüz tələbat məhsullarınızı almalısınız. Sadəcə aylıq 35 manatlıq dövriyyə etməlisiniz. Baxın, ancaq piramida şirkətlərində heç bir məhsul olmur. Sadəcə olaraq düzdür. Aşağıdakılar pul qoyaraq yuxarıdakılar qazanır. Ancaq şəbəkə biznesində belə deyil, qızlar. Bilirsiniz də, yəqin ki, gündəlik tələbat məhsullardır və biz özümüzə lazım olan məhsulları alırıq. Yəni sərmayə qoymuruq. Zaten ki biz o məhsulları hardansa alırıq, mağazalardan alırıq. Artıq bizim öz mağazamız olduğu üçün Homelife şirkətində öz mağazamız olduğu üçün de neye göre gidip ben o məhsulu Bravo'dan almalıyım? Hazır öz mağazamdan alıram, özüm kazandırmam. Bu bir, şəbəkə biznesi haqqında gözəl məlumatlı olmalısınız. Siz rekrutinqə getdiyiniz zaman. Əgər bunları bilmirsinizsə, öyrənmirsinizsə, o zaman heç rekrutinqə getməyə ehtiyac da yoxdur. İnandırım sizə, oradan geri dönüşlər olmayacaq sizə. Sonra ikincisi, burada nə var? Homelife şirkəti haqqında məlumatlı olmalısınız. Həqiqətən çox gözəl məlumatlı olmalısınız. Çünki niyə? İnsanlar Homelife şirkətini hələ yaxşı tanımırlar. Hələ ki, Azərbaycanda çox insanlar var ki, Homelife şirkəti barəsində hiç məlumatları belə yoxdur. Və onlar sizə deyə bilərlər ki, mən o şirkəti tanımıram, məsəl üçün hələ yeni bir şirkətdir. O zaman siz əgər Homelife şirkəti barəsində gözəl bir məlumatlı olsanız, deyərsiniz ki, Homelife şirkəti artıq 2017-ci ildən bəri Türkiyədə fəaliyyət göstərir, qurucusu Şeyda Yenigündür, genel müdür Subutay Balcıdır, Azərbaycanda 2 ildir fəaliyyət göstərir, Azərbaycanda müdürümüz Nicat Paşayirdi, sonra qadınların həyatını dəyişən bir sistemlə işləyir. Yeganə Azərbaycanda yeganə və iş şirkətdir ki, 3% dərəcəsində gəlirini əldə edə bilirsən. Yəni direktorluq səviyyəsi açmağına ehtiyac yoxdur. Sonra gözəl Burada gözəl bonuslar var, gözəl pullar var, gözəl hədiyyələr var, maşın proyekti var, ev proyekti var, xarici ölkələrdə səyahət edə bilərsiniz. Baxın, artıq mən Homelife şirkəti haqqında gözəl məlumat bildiyim üçün qarşımdakı insana da ötürürəm ki, yəni bu şirkət güvənilir bir şirkətdir. Burada qazanan xanımlar var, burada yəni həqiqətən sözünü deyən xanımlar var, maşın qazanan xanımlar var, gözəl xarici ölkələrdə səyahət edən xanımlar var. Bunu sübutlarla, dəlillərlə həmin xanıma yəni ispatlayaraq da, yəni göstərərək, vurğulayaraq həmin xanımı artıq özünüzə doğru çevirə bilərsiniz. Sonra isə üçüncü burada nə lazımdır? Ən əsas vacib özgüvən. Xanımlar, həqiqətən də özgüvənli olmalısınız. Əgər sizdə özgüvən deyilən bir şey yoxdursa, siz özünüz gördüyünüz işə özünüz inanmırsınızsa, o zaman inandırım sizi qarşınızdakı insanı da inandıra bilməzsiniz. Baxın, əgər mən rekrutinqə getdiyim zaman, kiməsə də müsahibə keçdiyim zaman, kiminsə də şablon müsahibəsini anlatıramsa da, o zaman heç o emosiyamı, enerjimi qarşımdakı insana ötürə bilmərəm. Hər insana xas müsahibəniz olmalıdır. Qarşınızdakı insanla söhbət eləyib, o insana uyğun da müsahibə keçməlisiniz. Məsəl üçün, mənim müsahibəmi siz götürərək, məsəl öz insanınıza keçsəniz, o sizə heç uyğun da alınmayacaqdır. Ola bilər, məndən kopyalaya bilərsiniz nəyisə də.
Ama özünüzü yükləşdirərək keçməlisiniz o müsahibəni. Özünüzə güvəniniz olmalıdır. Əgər siz fikirləşə, düşünə, bəlkə belə olar, bəlkə belə olar deyirsinizsə də, o zaman heç emosiyanıza, enerjinizi qarşınızdakı insana ötürə bilməzsiniz. Amma siz güvənli şəkildə deyə bilərsiniz ki, mən qazanıram və yaxud da qazanmırsınızsa da, qazanan xanımlar var, məsəl üçün, Yaqut xanımdır, Gülnar xanımdır, Vüsalə xanımdır, Çınar xanımdır, onların şəkillərini göstərə bilərsiniz, maşınlarını göstərə bilərsiniz, qazançlarını göstərə bilərsiniz, yəni çox şey eləyə bilərsiniz. Şərt o deyil ki, burada siz özünüz qazanan insanlar gözəl müsahibə keçir. Yox, siz qazanmaya da bilərsiniz, amma sizdən qabaq qazanan çox xanımlar var. Axı, onları nümunə olaraq göstərərək, sadəcə olaraq güvənli şəkildə danışaraq, özünüzə güvənərək ki, həqiqətən də bu biznesdə pul var, bu biznesdə qazanc var. Yəni bunu insana ötürə bilirsinizsə də, o zaman həmin insan sizin insanınız olacaqdır. Və sonra isə bir dənə də burada başlıq var, hansı ki, İndi bu şəkillərə xanım liderim qrup atacaq, geri şəkildə baxarsınız və burada yazılıb ki, etirazlarla işləmək. Qızlar, baxın, siz əgər şəbəkə biznesi barəsində, onlayn şirkəti barəsində hər şeyi bilirsinizsə də və özünüzə də güvəniniz varsa da, o zaman etirazlarla işləməyi də bacarmalısınız. Əgər siz etirazlarla işləməyi bacarmırsınızsa da, cavablandıra bilmirsinizsə, sizin qarşınızdakı insan sizə müəyyən sual verdiği zaman ona cavab verə bilmirsinizsə də, o zaman heç bir rekrutdan söhbət gedə bilməz. Əgər bu insan mənə deyir ki, mənim yoldaşım məni qoymur, mən bu etiraza cavab verə bilmirəmsə, mən normal bir işləyirəm, mən bu etiraza cavab verə bilmirəmsə, zaten o insan mənim komandama heç qoşulası da deyil. Qoşulası da deyil, elə deyəcəkdir ki, yox, heç bu insanın özü gördüyü işə özü inanmır, heç yəni, həqiqətən də burada yəni heç bir şey yoxdur. Baxın, ona görə rekrutinqə getməmişdən əvvəl bu nüansları mütləq şəkildə hər biriniz öyrənin. Hər biriniz öyrənin ki, yəni burada həqiqətən də necə qazanmaq olduğunu biləsiniz. Əgər bunları bilsəniz, o zaman qarşınızdakı, deyərdim ki, insanı da inandıracaqsınız. İkinci şəkilimiz var. Xanım liderim, zəhmət olmasa üçüncü şəkilimizi də paylaşarsınız. Deməli, bu üçüncü slaydımızın adını mən qoymuşam özgüvən. Liderim paylaşırsınız. Aha. Deməli, bu slaydımızın adı nədir? Bu slaydımızın adı özgüvəndir, qızlar. Baxın, burada yazılıbdır. Pozitiv düşünməlisiniz, yüksək enerjili olmalısınız və bol motivasiyalı olmalısınız. Bu nə deməkdir? Həqiqətən də bu belədir. Əgər mən pozitiv insanamsa, motivasiyalı bir insanamsa, enerjim yüksəkdirsə də, bunu qarşımdakı insana da ötürə biləcəm. Yox, əgər mən neqativəmsə, mən öz gördüyüm işə özüm də inanmıramsa, mən heç burada qazananların olduğuna inanmıramsa da, o zaman qarşımdakını necə inandırıb gətirə bilərəm? Təbii ki, heç kimi inandıra da bilmərəm, heç kimə məlumat da verməyinizə heç ehtiyac yoxdur. Ona görə rekrutinqə getdiyiniz zaman, insan dəvət etmək istədiyiniz zaman mütləq şəkildə əhval-ruhiyyəniz yüksək olmalıdır, pozitiv olmalısınız, gülümsəməlisiniz. Çünki bizim biznesimiz münasibət biznesidir. Çünki bizim biznesimiz kontaktdan, söhbətdən, ünsiyyətdən asılıdır. Biz nə üzərindən satış edirik? Biz tövsiyə üzərindən satış edirik, düzdürmü? Biz reklamçıyıq. Biz öz fikirlərimizi sataraq, biz öz fikirlərimizi insanlara ötürərək, yəni burada nəsə edirik, burada nəsə qazanırıq. Ona görə də motivasiyanız yüksək olmalıdır, enerjiniz yüksək olmalıdır ki, qarşınızdakı insana da bunu ötürə bilərsiniz. Baxın qızım, müəyyən bir mağazaya mən gedirəm. Əgər həmin mağazanın, məsəl üçün, satıcısı, gülər üzlüsə, mehribandırsa, xoş rəftardırsa, mən o mağazadan müddət nəsə alıb çıxmalıyam. Yəni, o insan satır da mən onu. Biz də fikrimizi satırıq, biz də düşüncələrimizi satırıq. Əgər biz o müsbət enerjimizi insana ötürə biliriksə, o insan bizim insanımız olur. Yox, ötürə bilmiriksə də, o zaman o bizim əlimizdən sadəcə olaraq çıxıb gedir. Eynən, satıcı da elə. Əgər o yüksək enerjili, yüksək motivasiyalı bir insansa da, sənə orada nəyisə də satacaq, mütləq şəkildə satacaqdır. Yox, əgər neqativdirsə, Türklər demiş, asıq suratlısa, güləriz deyilsə, o insana heç inandırır sizi mən beləyəm. Bilmirəm sizdən necədir, amma mən beləyəm. Heç söz də soruşmaq belə istəmirəm. Heç istəmirəm ki, soruşam ki, bu maskunun qiyməti neçədir və yaxud da bu razmerdə paltarın bu razmeri varmı və yaxud da başqa bir rəngi varmı? Yəni, soruşmaq istəmirəm. Həqiqətən bu belədir. Ona görə rekrutinqə getdiyiniz zaman mütləq şəkildə pozitiv olmalısınız, gülümsəməlisiniz, necə gözəlsən, necə qəşəksən.
Yani bunları deməklə heç kim işini itirmir. Həqiqətən siz çox şeylər qazana bilərsiniz. O gülər üzü, səmimiyyətinizlə, gülər üzünüzlə, xoş xasiyyətinizlə çox insanları yəni özünüzə cəlb edə bilərsiniz. Sonra indi gəlin keçək qızlar. Rekrutingin dedik ki, ikinci bir növü daha var. Hansı ki, bu isti rekrutingdir. İsti rekruting gəlin görək nədir? İsti rekruting sizin yaxınınızda olan, tanıdığınız insanlar, çevrenizde olan insanlara eğer siz bu biznesi davet edirsinizsə, bu zaman onlar isti kontaktınızdan gelen insanlardır. Yəqin ki, her biriniz, çoxunuz öz isti rekrutinglərinizi WhatsApp statuslarınızdan, WhatsApp'dan yani edirsiniz. Gəlin baxaq görək indi WhatsApp'da statuslarımızda hansı səhvlərə yol veririk və yaxud da nələri düzgün edirik. Burada yeni bir slayt paylaşdıq. İsti rekrutinge getdiyimiz zaman WhatsApp statuslarımız necə olmalıdır? Baxın. Birincisi, sizin orada mütləq hər gün motivasiya edici paylaşımlarınız olmalıdır. Əgər siz statusunuzda negatif paylaşırsınızsa da, acı xəbərlər, pis xəbərlər və yaxud da ona buna söz atan bir şeylər, nə yəni olur, belə paylaşımlar çox olur. Belə şeylər paylaşırsınızsa, bu heç kimin marağını heç cəlb etməyəcək, heç baxmaq da istəməyəcək. Deyəcək elə, onsuz da bu bütün gün pesimist paylaşır, negatif paylaşır, heç buna baxıb elə əhval-ruhiyyəmi korlamaqdansa heç baxmayayım. Amma nə gözəl siz enerjili, bol, motivasiyalı bir şeylər paylaşırsınız. Da hamı baxacaq, hər gün izlənmədə qalacaqsınız ki, hə, onsuz da bu hər gün gözəl şeylər paylaşır. Yəni, bu mütləqdir. Motivasiyalı nəsə bir paylaşıb etməlisiniz. Sonra, paylaşdığınız hər şəkilin altında mütləq özünüzün rəyiniz olmalıdır. Özünüzün sözləriniz olmalıdır. Yoxsa ta kiminsə də şablon sözünü götürüb bura yapışdırmaq deyil. Axı sizin çevrənizdəki insanlar sizi tanıyırlar və sizin hansı tərzdə, hansı kimbrda danışdığınızı bilirlər. Ona görə orada mütləq sizin özünüzün paylaşımınız olmalıdır, öz sözünüz olmalıdır. Siz sonra nə paylaşa bilərsiniz WhatsApp statuslarınızda? Öz uğurlarınızı paylaşa bilərsiniz. Əgər siz bugün qazanırsınızsa da, öz gəlirinizi paylaşa bilərsiniz. Maşın alırsınızsa maşınınızı paylaşa bilərsiniz. Səyahətə gedirsiniz, səyahətinizi paylaşa bilərsiniz. Və yaxud da bu günlər bizim təlimimiz oldu, təlimlərinizdən paylaşa bilərsiniz. Yox, ola bilər ki, siz özünüz hələ qazanmırsınız, özünüz hələ yenisiniz. O zaman nəyi paylaşırsınız? Özünüzün üst lizerlərinizi paylaşmağa başlayırsınız. Hə, məsəl üçün mən götürürəm Yaqut xanımın maşınını paylaşıram, Vüsali xanımın gəlirini paylaşıram, Gülnar xanımın gəlirini paylaşıram ki, baxın görün qızlar, həqiqətən də onlar şirkətin nə dərəcədə qazandıran bir şirkətdir, nə dərəcədə gözəl bir şirkətdir ki, yüzlərlə, minlərlə xanımın həyatını dəyişib, yüzlərlə, minlərlə burada qazanan sahibkarlarımız var. Bu həqiqətən də insanlara müsbət təsir göstərir və siz onların maraq dairəsini cəlb edə bilirsiniz. Və WhatsApp statuslarında səhvə yol verənlər də olur. Bu səhvlər nələrdir? Onları sizə demək istəyirəm. Birincisi şablon elanlar. Əgər siz bir gün ərzində 10 dənə, 15 dənə şablon elanlar, oradan-buradan necə deyərlər, effekti itmiş bir elanlar götürüb paylaşacaqsınızsa da, o zaman insanlar baxmayacaqdır. Sonra, əgər siz hər gün iş elanları paylaşacaqsınızsa, insanlar bundan yorulacaqdır. Və yaxud da kataloqdan şəkilləri düzəcəksinizsə də, insanlar bundan yorulacaqdır. Təbii ki, məhsul paylaşa bilərsiniz. Məhsulu kataloqdan çəkmək əvəzinə deyil də, məsəl üçün, öz səsinizlə o məhsulu, heç özünüzü göstərmədən belə, öz səsinizlə o məhsulu çəkib paylaşa bilərsiniz. Və yaxud da hər hansı bir maskanı, BB kremi, turşu və s. istifadə eləyərək paylaşa bilərsiniz. Məsəl üçün, dünənlərə Arzu xanım turşularımızı reklam eləmişdi. Çox mən bəyəndim həqiqətən də. Belə bir şeylər çəkib paylaşa bilərsiniz. Bizim özümüz Yaqut xanım, mən oksigen maskanı, məsəl üçün, özümüzə istifadə eləyib, məsəl üçün, paylaşmışıq komandamızla. Yəni, bunu WhatsApp statuslarınıza paylaşaraq, yəni, daha verimli, daha baxımlı edə bilərsiniz. Liderim zəhmət olmasa 5-ci slaytımızı paylaşa bilərsiniz. Bir də qızlar, siz nə edə bilərsiniz? Baxın, isti rekruting dedikdə, isti rekruting məsəl üçün dedik ki, WhatsApp-dan ən çox eləyirsiniz. Ola bilər ki, sizin çevrənizdə insanlar kifayət qədər olmaya bilər. Siz deyə bilərsiniz ki, mənim WhatsApp kontaktımda 10-15 nəfər öz yaxın adamlarım var. Bu zaman nə edirsiniz? Baxın qızlar, mən burada qəşəng bir elan seçmişəm. Siz ürəyiniz istədiyiniz bir elanı seçə bilərsiniz. Baxın, bir qrup yaratmışam. Həmin qrupun adını qoymuşam iş elanı satış etmədən gəlirə çıxmaq. Və burada belə bir elan yapışdırmışam ki, Azərbaycanın bütün bölgələrindən tələbə, evdar xanım, ikinci iş axtaran xanımlara iş təklifim var. İş onlayndır, təhsil vacib deyil, təcrübə vacib deyil, iş öyrədilir, 18-60 yaş arası xanımlar qoşula bilər. Yalnız xanımlar müraciət eləsən, altına isə həmin qrupun linkini qoymuşam.
Və mən bu linki verirəm öz mamama, öz bacıma. Statusumda olan o 15 nəfər ki, öz yaxın çevrəm var. Həmin insanlara verirəm. Həmin insanların da hərəsinin statusunda bir 10-15 nəfər insan var da, düzdürmü? O insanlar görürlər ki, artık belə bir link paylaşılıbdır. Kimisə də marağını çəkirsə də həmin linkə qoşulurlar və link vasitəsilə siz insanları yenə dəvə. Bunu həm rekrutinqə aid etmək olar qızlar, həm soyuğa aid etmək olar. Soyuğa niyə aid etmək olar? Çünki ola bilər ki, orada sizin tanımadığınız insanlar ola bilər. Kiminsə də, məsəl üçün, kontaktından gələn insanlar ola bilər, siz onları tanımırsınız. Amma ola bilər ki, öz yaxınlarınız, məsələn, o elanı cəlb eləyərək sizə qoşula bilərlər. Məsəl üçün, mən bir dənəsini belə paylaşmışdım, maşın şəkli qoymuşdum və yazmışdım ki, maşın qazanmaq istəyirsinizsə də, mən belə bir sözlər ki, məsəl üçün, necə qazana bilərsiniz, necə əldə edə bilərsiniz, belə bir şeylər eləyə bilərsiniz. Yəni, müəyyən cürə bu slaytları paylaşa bilərsiniz, bu iş elanlarını paylaşa bilərsiniz, yəni WhatsApp linklərini və həqiqətən də bu linklər insanlara çox geri dönüş olunur buradan və bu linkdən qoşulan insanlara gözəl şəkildə, ətraflı şəkildə iş barəsində məlumat verərək, dediyim kimi, bütün xırdalıqlarına qədər işi öyrənərək, məlumat verərək, yəni bunları öz komandanıza, öz biznesinizə, öz insanınıza çevirə bilərsiniz. Liderim, 6-cı şəkili zəhmət olmasa paylaşın. Deməli, baxın, burada mən indi nə demək istəyirəm? Bu şəkildə belə bir deməli sözlər yazmışam, qeyd eləmişam. Başqasının yerinə heç zaman qərar verməyim. Qızlar, həqiqətən də bu belədir. Heç zaman başqasının yerinə qərar verməyim. Çünki bilə bilməzsən ki, o insan gəlib səninlə necə işləyəcək və yaxud da gələcək sənə kimləri gətirəcəkdir. İnandırın sizi, elə insanlarımız var ki, 5-6 ay gəlirlər, sadəcə mal vurmaqla məşğul olurlar. Bir insan dəvət edirlər, o bir insan sizlər üçün nələr eləyə bilir? Baxın, ona görə heç kimin əvəzinə qərar verməyin. Fikirləşməyin ki, mən bu adamı qoşacağım. Əslində, onsuz da bu iş deyən deyil. Əslində, onsuz da bundan heç nə çıxası deyil. Bunun danışıq qabiliyyəti yoxdur. Və yaxud da bu pulu var, bunun pula ehtiyacı yoxdur. Müəyyən fikirlər bizim ağımızda formalaşa bilər ki, mən bu işə bu insanı dəvət etməyim. Zaten bu insan gəlib məndən işləyəsi deyil. Ancaq belə səhvlərə yol verməyin. Heç kimin əvəzinə qərar verməyin. Siz öz təklifinizi eləyin. Artıq işləyib işləməməyi həmin insanın özündən qoyasılı olsun. Qoy o insan özü qərar versin ki, bu biznesə sizlə bir yerdə işləyəcəkdir və yaxud da işləməyəcəkdir. Sonra tez həvəsdən düşmək. Qızlarımızın çoxu belədir. Həqiqətən belədir. Bir dəfə, iki dəfə, üç dəfə, dörd dəfə mal vururlar və Xurşid xanım məndə alınmır, mən insan gətirə bilmirəm, mən dəvət edə bilmirəm. Sadəcə elə yalandan burada mal vururam. Ha, beləcə də deyirlər, yalandan mən burada mal vururam. Deyirəm ki, qızlar, baxın, yalandan mal vururam nəyə deyirsiniz, nə itirirsiniz siz burada mal vurmaqla? İtirdiyiniz nəsə var? Yox. Şampunu alırsan da onsuz da, bəli. Ətri alırsan onsuz da, bəli. Bunu sən burada heç qazanmasan belə, nəsə qazanmasan belə, yəni də tutam ki, indi komanda qura bilmirsən, qazanmırsan. Qazanmasan belə, yenə də qazanırsan. Nə qazanırsan? 30% indirim əldə edirsən. Hədiyələr qazanırsan. Gözəl-gözəl hədiyələr qazanırsan. Həmin hədiyələri istəyən kiməsə də hədiyə ver. İstəyirsən özün işlə. İstəyirsən sat pul qazan. Yəni burada itirəcəyimiz bir şey yoxdur. Yenə deyirəm, gündəlik tələbat malları olduğu üçün heç nə itirmirik. Zaten biz bu məhsulları hardansa alırıq. Ona görə tez əvəzdən düşmək ehtiyac yoxdur. Tez əvəzdən düşmək lazım deyil. Mən Kiləm xanımın bir təliminə baxmışdım. O dedi ki, mənim bir liderim var idi ki, 9 ay bir insan belə gətirə bilmədi və o motivasiyadan düşdü, həvəsdən düşdü ki, Kiləm xanım mən heç nə qazana bilmirəm. Və mən ona onu qoymadım. Hal-hazırda həmin insan Green Diamond rütbəsindədir. Ola bilər ki, siz 3 ay məsəl üçün heç bir insan dəvət edə bilməzsiniz. Amma dördüncü ay elə bir insan dəvət edə bilərsiniz ki, o insan sizin komandanızı formalaşdıra bilər. O insanla siz öz biznesinizi qura bilərsiniz. Və bu biznesdə yalnızca özünüzü düşünməməlisiniz. Bayaqları ofisdə, Yalxanın ofisində canlı təlimimiz vardı. Orada AFAQ liderim çox gözəl bir söz işlətdi. Dedi ki, əgər siz özünüzü balıqçı və qarşınızdakı insanı tora düşmüş balıq kimi görürsünüzsə də, o zaman dedi, siz oradan heç nə qazana bilməzsiniz. Bu söz mənim çox xoşuma gəldi və istədim ki, bu günləri bu təlimdə bu sözdən istifadə edeyim. Həqiqətən də bu belədir qızlar. Əgər siz qarşınızdakı insanı o Yaqut xanım demiş 35 manatlıq dövriyə kimi dırnaq arası dövriyə kimi görürsünüzsə də, o zaman o insandan heç işinə gözləməyin də. Səmimiyyət,
xoş xasiyyət, insanlarla münasibət bu biznesdə çox vacibdir. O insan əgər sizə güvənirsə, sizə inanırsa, siz o səmimiyyətinizi qarşınızdakına ötürə bilirsinizsə də, ona sadəcə olaraq yem kimi baxmırsınızsa da, qazanmaq üçün baxmırsınızsa da, bu o deməkdir ki, o insan heç sizdən əl çəkəsi də deyil, heç yana gedəsi də deyil. Baxın, əgər mən Gülnar xanım həmişə deyir, qəşəng bir söz var, mən deyirsinizsə də, heç zaman yəni artıq irəli gedə bilməzsiniz. Siz məni deyil də bizi formalaşdırmalısınız hər zaman. Ona görə sadəcə olaraq özünüzü düşünməməlisiniz və komandanızı düşünməlisiniz və fikirləşməlisiniz ki, mən tək başıma heç nə edə bilmərəm. Bu komanda olmasa mən heç nə edə bilmərəm. Yəni, mən bu gün qazanıramsa, mən bu gün nələrsə də əldə etmişəmsə, buna komandamın sayəsindədir, komandama borçluyam ki, yəni mən burada nəyəsə də əldə etmişəm. Bir də ki, qızlar, tələsik məlumat vermək olmaz. Həqiqətən bu belədir. Əgər ola bilər ki, məsəl üçün siz ayaq üstü harasa gedibsiniz, yolda kiminsə qarşılaşmışsınızsa da və yaxud da vaxtınız yoxdursa da, məsələn, axşamsa, gecədirsə də, bu insan sizdən məlumat istəyirsə də, ona tələsik məlumat götürməkdənsə də, tələsik müsahibə keçməkdənsə də uyğun bir vaxt ayarlamalısınız. Uyğun bir vaxt ayarlayıb deməlisiniz ki, məsəl üçün, mən sizə sabahları bu saatda məlumat verəcəm və yaxud da necəsə də əlaqə yaratmazsa, başqa bir vaxtda, münasib bir vaxtda qəşəng şəkildə ona müsahibəni keçməlisiniz, şirkətin imkanlarını anlatmalısınız, bu şirkətdə qoşulmaqla nələr əldə edə biləcəyini anlatmalısınız ki, həmin insan bu biznesə inansın və sizin insanınız olsun, sizin ardınızca gəlsin. Sonra 7-ci slaytımıza liderim paylaşın, zəhmət olmasa, sizi rekrutinglə haralarda etmək olar, harada sizi rekrutinglə məşğul olmaq olar, hər yerdə. Telefonunuzun olduğu yerdə, sonra olmadığı yerdə, məsəl üçün, siz hər bir yerdə kontakta olduğunuz insanlarla, ünsiyyətdə, canlı ünsiyyətdə olduğunuz insanlara bu biznes barəsində məlumat verə bilərsiniz. Baxın qızlar, həyətdə, parkda, salonda, taksidə, qonaqlıqda, işdə, dənizdə, hər bir yerdə yəni insanlara məlumat tutura bilərsiniz. Tutalım ki, məsələn ki, çölə çıxmışam ızlaqlarımla, həyətdə gəzirəm və yaxud da parkda gəzirəm və mən orada mamaşalar görürəm və başlayıram yaxınlaşam onlarla söhbət eləməyə, ünsiyyət yaratmağa və həmin insanlardan sorsusuz, necə deyirlər, xoş rəftarla, xoş ünsiyyətlə həmin insanlara, məsələn, harada işləyirsən, neçə yaşın var belə elə, təbii ki, o insan da qarşılıqlı şəkildə sənə eyni sualları verəcək və sən bu insanları öz biznesinə dəvət edə bilərsən. Məsələn, qızlar, bax, bu günləri mən valideyn iclasına getmişdim. Və valideynlərimizdən biri əynini nazik geymişdi. Dedi ki, mən boynumda söz arası da elə düşdü ki, bu gərək ki, şey geyinərdim, balonka jilet geyinərdim. Boynumda bilmirəm nə var, belə dedi, duz kimi bir şey formalaşıqdı və o mənim boynuma ağrı verir. Bu zaman sıraca mən başladım, özümüzün kəstanəli masaj kremimiz var, ondan danışmaq. Gözəl şəkildə bunu sundum, ətraflı şəkildə bu krem barəsində buna məlumatlar ötürdüm və bu xanıma dedim ki, həqiqətən, Qətən məhsulumuz çox keyfiyyətlidir, çox gözəldir. Yəni də dadlı-dadlı deyir, sundum həmin xanıma. Düzdür, həmin xanım qeydiyyat olmasa belə, o məhsuldan mənə sifariş verdi. Baxın, mən artıq burada insan dəvət edə bilməsəm belə, dövrə yaratmış oldum mu? Mən sifariş toplamış oldum mu? Siz də eynən belə. İnsan dəvət edə bilməsəniz belə, yəni oradan ola bilər, siz sifariş də toplaya bilərsiniz. Tam, məsəl üçün, toya gedirsiniz, siz pomadalarımızdan götürə bilərsiniz, orada çəkərək xanımlara göstərə bilərsiniz, ətirlərimizdən götürə bilərsiniz, orada, məsələn, kosmetik vasitələrimizi göstərərək insanlar cəlb eləyə bilərsiniz. Salona tutam ki, gedirsiniz, məsələn, orada kraskamı qoyurlar, yanmış saçlarımı görürsünüz, nəsə maskalarımızdan danışa bilərsiniz, məlumat verə bilərsiniz, keratin maskamızdan, keratin şampunlarımızdan. Sonra, məsəl üçün, taksidə oturduğunuz zaman taksi şoförünə məlumat verə bilərsiniz. Dediyim kimi, qonaqlığa getdiyiniz zaman qonaqlıqda insanlara məlumat verə bilərsiniz. İşdə, məsəl üçün, öz iş yoldaşlarınıza masterclasslar eləyə bilərsiniz. Öz məhsullarımızda, məsələn, biz o günləri bir liderimizin evində qonaq olduq və orada peeling jelimizlə masterclass elədik. Xanım həqiqətən də bir əlindən digər əlində olan fərqi görərək çox bəyəndi məhsulumuzu. Yəni, oradakı xanımların da eynən hamısı, yəni məhsullarımızın keyfiyyətinə heyran qaldılar.
tonal kremlərindən istifadə eləyib göstərə bilərsiniz bunu insanlara. Yəni bax belə isti rekrutinq vasitəsilə insanlar kontakta olaraq insanları öz biznesinizə, öz necə deyirlər, çevrənizə gətirə bilərsiniz. Və mən burada belə bir video liderin zəhmət olmasa həmin videonu da qrupa atarsınız. Qızlar, deməli WhatsApp-da yayın deyilən bir başlıq var. Hər kəs, mən o videoda çəkmişəm, onu göstərmişəm. Bax, o yayın deyilən başlıq nədir? 256 nəfərə bir anda eyni mesajı göndərə bilərsiniz. Tutalım ki, məsəl üçün, sizin vaxtınız yoxdur, kontaktınızda insanlarınız çoxdur. Ancaq, məsələn, həmin insanların hamısını tək-tək yaza bilmirsiniz. O zaman, onu necə etmək lazımdır? Video şəklində çəkmişəm, kimlər istəsə yararlana bilərlər. O zaman, həmin yayından istifadə edirsiniz. 256 nəfəri bir yerə toplayırsınız və bir mesaj atırsınız. Sadəcə bir mesaj atırsınız. Və bu mesaj hər kəsə eyni zamanda gedir və həmin insanlar bilmirlər ki, bu toplu şəkildə gələn bir mesajdır. Yəni, onlar heç bir qrupa daxil olmurlar, fikirləşmirlər ki, qrupdadırlar və fikirləşirlər ki, siz onlara sadəcə olaraq bu mesajı şəxsində tək də yatmışsınız. Baxın qızlar, bu həqiqətən də can qurtaramdır. Bizim əlimizdən çox tutur, yəni çox köməklik göstərir. Yəni kontaktında çox insanları olan insanlar, yəni mütləq bu rekrut növündən istifadə etsinlər. Həqiqətən də sizə yararlı olacaqdır. Keçən səfər Yaqut xanım isti rekrutinq zamanı bu metodlardan danışmışdı. Amma istəyirəm ki, ola bilər ki, həmin təlimə baxmayanlar var, vaxtımız da var və mən istəyirəm həmin rekrutinq metodlarından danışım. Baxın qızlar, bir günləri ofisdə oturmuşduq, Yaqut xanım dedi ki, qızlar nəsə eləyəyin, gəlin nəsə eləyəyin, bir məsəl üçün çıxaq çöldə nəsə paylayaq, aksiya eləyək ki, insanları dəvət edək. Dedi ki, biz o vaxtlar Arflame-də kataloqların üstünə publikləri tikirdik, verirdik insanlara, paylayırdıq insanlara və bununla da insan cəlb edirdik də özümüz. Yəni, bu insanları da belə şəkildə özümüzə cəlb edirdik və biz də belə bir qərara gəldik, belə balaca keçub qabları aldıq. Bunun içərisində peeling jel, sonra tonalini krem tökdük, peeling jel tökdük, baxın, belə kofilər, çaylar yapışdırmışıq, sonra şampunlardan qoymuşuq, sonra belə kiçik duq qabları aldıq, onların içərisində ləkə çıxarıcı tökdük, hamam təmizləyən tökdük, banyo təmizləyən tökdük. Bax, belə məhsullardan tökərək, altına da görürsünüz, məhsul barəsində məlumat vermişik, məlumat yazmışıq. Belə məhsulları sorğu keçirdik şəhərdə. Sadəcə olaraq nə etdik? Yaxınlaşdıq xanımlara. Salam, xoş gördük. Şirkətin reklamını edirik, şirkətin təqdimatını edirik və belə bir sorğu təşkil etmişik. Və başladıq xanımlara 3-4 dənə sual verməyə. Sadəcə olaraq dedik ki, özünüzü bizə təqdim edirsiniz, telefon nömrənizi qoyursunuz və bizim sorğuda iştirak eləyərək hədiyələr qazana bilərsiniz. Və hamı da canla başla bu sorğuda iştirak elədilər və həqiqətən də bu çox qəşəng geri dönüşlər verir insanlara və bunu belə paylayaraq, belə metodlardan istifadə eləyərək siz rekrutinq vasitəsilə xanımları deyərdim ki, özünüzə cəlb edə bilərsiniz. Bir də qızlar, nə edə bilərsiniz, nələr etmək mümkündür? Siz elanlar paylaşa bilərsiniz. Elan şəkildə, məsələn, iş elanları çıxartdıraraq bunu mağazinlərdə insanlara paylaşa bilərsiniz və yaxud da qapıları döyərək insanların evlərinə verə bilərsiniz. Məsəl üçün, bax, belə elanlar paylaşaraq siz müəyyən deyərdim ki, insanları özünüzə cəlb edə bilərsiniz. Sonra dediyim kimi, bayaqlara məlumat verdim ki, tez tələsik məlumat vermək olmaz. Bunun üçün hər kəsin mütləq ki, vizitkası olmalıdır. Bu vizitka nə üçündür? Vizitka nəyə görə lazımdır? Bu vizitkaların üzərində sizin mütləq şəkildə telefon nömrələriniz olmalıdır və həmin vizitkaları siz tələsdiyiniz yerlərdə, məsəl üçün tutam ki, o insana ayaqüstü məlumat verə bilmirsinizsə, vizitkanızı verərək həmin insanla kontakta keçə bilərsiniz, əlaqə yarada bilərsiniz. Sonra bir də qızlar, nə var? Flyerlər deyilən belə bir kağızdan düzəldilmiş, necə deyirlər, bunu hara müraciət etsəz, hansı ki bu reklamla məşğul olan bir yerlər var ki, kserokopiya filan çıxardılır.
və oralara müraciət etsək, belə başları yumru olur, internet reklamları zad olur. Bax, elə bir şeylər düzəltdirərək, məsəl üçün, qapıları asa bilərsiniz, məsəl insanları paylaya bilərsiniz, maşınların güzgülərindən asa bilərsiniz, hər yerdə yəni bunu eləyə bilərsiniz. Bax, belə recruiting metodlarından da istifadə eləyə bilərsiniz. Bir də son zamanlarda bizim komandamızda ən çox hansı recruiting metodundan istifadə eləyirik? Ev toplantılarından. Bu həqiqətən də çox qəşəng nəticə verir. Rufani xanım dilin komandası buna daha çox üstünlük verirlər və həqiqətən də komandalarında çox gözəl irəliləyiş var. Artıq biz də başlamışıq, mənim liderlərimdən birinə də qonaq olduq. Getdik onun, məsəl üçün, insanları ilə orada tanış olduq, məlumat verdik. Dediyim kimi, orada məhsullarımızdan tanıtdıq, insanlara hədiyyələr payladıq, məhsullardan, məsələn, kofelərdən, çaylardan hərəsinə 2-2-3-3 payladıq ki, məsəl üçün, bu məhsulları alan için tanıyın ki, yəni həqiqətən məhsullarımızı insanlara tanıdaraq, yəni reklam üzərindən, tövsiyə üzərindən satış etdiyimiz üçün mütləq şəkildə biz gözəl şəkildə öz məhsullarımızı, öz biznesimizi insanlarımıza, yəni necə deyərlər, ötürməliyik, məlumatlarımızı belə vermək və bu ev toplantılarda həqiqətən çox gözəl nəticə verir. Hər biriniz bunu edə bilərsiniz, ev toplantılarını və yaxud da bunu kafedə də eləyə bilərsiniz, harda da eləyə bilərsiniz. Məsəl üçün, bir 10 nəfər, 15 nəfər xanımı dəvət edirsiniz, çay stolu açırsınız, çay süfrəsi açırsınız və orada məsəl üçün, lideriniz sizin təlim keçirək, məlumatlar ataraq əgər siz bunu bacarmırsınızsa da sizin lideriniz bunu edərək həmin insanları sizin biznesinizə qoşa bilər, yəni sizin komandanızı genişləndirə bilər. Mənim sizə çatdırmaq istədiklərim bugünlük bu qədər. Çalışdım ki, biznesin 3 qaydası barəsində ətraflı məlumat verim və bildiyim esti recruiting metodlarından danışım. İndi nə dərəcədə faydalı oldu, yararlı oldu, olmadı bilmirəm. İnşallah ki, siz də öz bildiyiniz əgər metodlar varsa da insanlarımıza öyrətmək üçün belə təlimlərimiz çox olmalıdır həqiqətən də. Çünki mən elə fikirləşirəm ki, xanımlarımızın ən yararlı yeri dəvət etmək üsuludur. Xanımlarımız ən çox bundan şikayətlənirlər. Təlimə girməyə baxmağa çox insanlarımız baxır. Dövrəyə etməyə, məsəl üçün, insanların çoxusuna elətmək mümkündür. Yəni, çoxları məhsulu bəyəndiyi üçün elə dövrələrini edin. Ancaq insan dəvət etmək, deyərdim ki, bizim xanımlarımızın yaralı yeridir. Və ona görə də liderlərimizin hər biri hansı metodlardan istifadə edirlərsə, hansı dəvət metodları ilə insanları cəlb edirlərsə, yəni bunu komandamıza ötürməliyik mütləq şəkildə. İndi inşallah ki, sizlər də hansı metodlardan istifadə edirsinizsə də, buyurun kiminsə də əlavəsi varsa da əlavə etsin və xanımlarımız da dinləsinlər. Məndən bu qədər. Kiminsə nəsə sualı varsa da buyurun soruşa bilərsiniz. Mən cavablandırım. Axşamınız xeyir. Möhtəşəmsiniz. Çox gözəl təlim keçdi. Sizdən qürur duydum bir lider kimi. Möhtəşəm və möhtəşəm. Onu da qeyd eləmək istəyirəm xanımlar. Biz bu sorğu vasitəsilə elədiyimiz o məhsulları balaca qablara yığıb paylayırıq ki, bu küçədə, məsəl üçün, müəyyən obyektlərdə. Onu əgər elə xanımlar var ki, məsəl üçün, özündə kompleks edir, deyir, mən onu paylaya bilmərəm belə. Mən onu məsləhət görərdim ki, bunu məsəl üçün paylamaqdan da əlavə, məsəl üçün, öz üzərinizdə götürüb, hara ki gedirsiniz, məsələn, ölü yerlər olsun, adnalar olsun, qonaqlıqlar olsun, hansı ki insanların arasına çıxırsınız da, xanımlar getdiyi, müntəzəm getdiyi yerlər var. O yerlərdə, o məhsullardan söz düşərsə, söhbət düşərsə və ümumiyyətlə, bax, məsəl üçün, mən o günü necə deyim, müəllimlər otağında keçib getmişdim, elə bir ki, öz jurnalımı müəllimlər otağına qoymağa, müəllimə işləyirəm mən. Orada müəllimənin biri dedi ki, başım elə bir yara kimidir, deyən təzyiqim mənim düşübdür. Mənim də çantamda kofe var idi, Guarana kofe. Tez çıxartdım, onu verdim ki, müəllimə, ala bunu götür, çaya, isti suya həllilə, küfətdə var, için kömək eləyəcək. Bu zaman başqa bir müəllimə var, hansı ki mən ondan yaxın, yaqıt, o nə kofedir. Sumkamdan birini də çıxartdım, Guaranın ona verdim. Dedim ki, çox qəşək kofedir, bir içərsən bunu, dadına baxarsan,
xoşuna gəlsə danışarıq. Səhərsi gün mən məktəbə girəndə, müəllimlər otağına hər məktəbə girəndə gedib jurnalı qoyuram, götürürəm, sonra da axşam dərs qutanında qoyuram. Elə yerə həmin müəllimə rəsa dedi, ay Yaqut, o nə gözəl kofe idi, o kofe nə işlər görür, elə bir ki, mənim köpümü aldı, o kofeni içdim, elə bir ki, məndə köp vardı, köpümü aldı, özümü çox gözəl hiss elədim. Mən kofe haqqında məlumat verdim və başa saldım ki, kimliyini atsın, qeydiyyat eləyim, vursun, özünə məhsullar götürsün. Bütün bunları danışmaqda məqsədim odur ki, hökm deyir ki, şəhərdə və yaxud hardasa durub paylayasız. O məhsullardan hər dəfə üzərinizdə götürün, məsəl üçün, şuurlu şəkildə, məsəl üçün, nə işlədi siz evdə? Peeling. Peelingdən bir üç qaba, o balaca qablara tökün, daim sumkanızda olsun. Nə işlədi siz tanali? Tanalidən iki qaba tökün, daim çantanızda olsun. Kimlərlənsə rastlaşarsınızsa, görüşərsinizsə, sadəcə deyə bilərsiniz ki, mən bu şirkətin əməkdaşıyam, məhsullarımız belə gözəldir. Buyurun, bu məhsuldan istifadə ilə sabah səndən əlaqə saxlayacağım. Bu formada gözəl şəkildə insanlara həm şirkəti, ən birinci məhsulu sunmalıyıq. Niyə? Məhsul keyfiyyəti olduğunu insanlar gördükdən sonra onsuz da özləri maraqlanacaq sizin məhsullarla. Məhsullar vasitəsilə şirkətimizin imkanlarını anladırıq və gözəl şəkildə komandamızı qururuq. Çox sağ ol, Xurşid. Çox razı qaldım səndən. Super, möhtəşəm. Sağ olun, Lidiyan. Təşəkkürlər. Axşamınız xeyir, xanımlar. Mənim sualım yoxdur, amma Xurşid xanım həqiqətən çox mükəmməl izah elədiniz. Təşəkkür edirəm, faydalı oldu onun üçün. O qədər dadlı-dadlı danışdınız ki, mən də artıq qeydlərimi apardım. Və həqiqətən də insanlara yararlı olmaq gözəldir və siz bugünlərin böyük bir fayda toxundunuz hər kəsə. Təşəkkür edirəm bir daha və bu kimi mövzular çox doğru deyirsiniz ki, insanlar çətinlik çəkdiyi mövzular üzərində daha çox təlimlər keçilməlidir və bu günlərimdə bu üç qaydanı o qədər gözəl şəkildə rekrutu hər bir şeyi xırdalıqlarına qədər izah etdiniz ki, bir sözlə mükəmməl bu təlimi hər kəs öz komandasında kimlər baxmıyorsa da təkrarı zaten atılacaq, mütləq şəkildə baxdasın. Təşəkkür edirəm, əməyinizə sağlıq, var olun. Təşəkkürlər. Mənə bir əlavə etmək istəyirəm, Xurşid xanım. Zaten Zirvənin prezidentləri sizin adınıza layiq. Təşəkkürümü bildirmişəm, orada dinləyərsiniz. Var olasınız, möhtəşəm və ötəsisiz. Həqiqətən çox doğru, Səhlə xanım da onunla toxundu, Yaqut xanım da toxundu. Biz xanımlar ayıb bir iş görmürük. Biz insanlara fürsət sunuruq və bu fürsəti də öz məhsullarımız üzərindən sunuruq. Nə qədər məhsullarımızı tanıyacaq, nə qədər məhsullarımız üzərindən belə deyim də, tanıdıqda təqdimatı bacaracaq. Bəzi xanımlarımız var Instagram, Facebook, TikTok, məni kimi məsələn sosial şəbəkələrdən istifadə edə bilmir. O zaman dadınıza Xurşad xanımın möhtəşəm təlimi yetəcək. Hər kəsin baxması lazımdır. Mütləq qruplarda bunu altını çizə-çizə paylaşacaq. Var olasınız Xurşid xanım. Təşəkkür edirəm. Sağ olun, edirəm. Təşəkkürlər. Xanımlar, kimlərin nəsə əlavəsi varsa buyurun. Yoxdursa da təlimimizi yekunlaşdıraq. Yəqin ki, artıq bir saata yaxın bir vaxtdır ki, danışıram. Mən elə gəlir ki, insanlarımızın da çox vaxtını almayaq. Gecəniz xeyrə qalsın. Çox sağ olun. Təlimi dinlədiyiniz üçün, dəyər verdiyiniz üçün təşəkkürlər. Gecəniz xeyrə.